Sentyabrın 16-sında Həzəslanov adına Ordu və İdeoloji Mədəniyyət Mərkəzində Vətən müharibəsində torpaqlarımızın azadlığı uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsinə yüksələn iki qardaş Bəhram və İman Məmmədzadələrin xatirəsinə həsr olunan tədbir keçirilib. Tədbirdə şəhidlərin ailə üzvləri və yaxınları, Qarabağ əlilləri, hərbi qulluqçular və ictimaiyyət nümayəndələri iştirak ediblər. Əvvəlcə xalqımızın ümummilli lideri Heydər Əliyevin və Azərbaycanın suverenliyi, ərazi bütövlüyü və torpaqlarımızın azadlığı uğrunda canından keçən şəhidlərimizin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Tədbirdə çıxış edənlər şəhid qardaşların qısa və şərəfli döyüş yollarından, onların vətən müharibəsində göstərdikləri hünər və cəsarətlərindən danışıblar. Vurğulanıb ki, Bəhram və İman qardaşları kimi oğullar hər zaman xalqımızın yaddaşında yaşayacaqdır. Tədbir Həzəslanov adına Ordu və İdeoloji və Mədəniyyət Mərkəzinin salistlərinin ifasında vətənpərvərlik mövzusunda musiqiləri ilə başa çatıb.